Azərbaycanda insanların ən böyük bədbəxtliyi odur ki, insanlar öz həyatlarından çox başqalarının həyatı ilə maraqlanırlar. İnsanlar öz həyatlarından çox qonşunun həyatı ilə maraqlanırlar. İş yoldaşının həyatı ilə maraqlanırlar. Məsələn, bütün günü onun eyiblərini axtarmaqla məşğuldurlar. Məsələn, insanın özündə çox ciddi bir qüsur var. Deyək ki, insan paxıl adamdır, tənbəl adamdır, alçaq adamdır, şərəfsizin biridir, alkoqolikdir, narkomandır, siqaret çəkir, araq içir. Amma bu insanı narahat etmir. Amma digər ki, qonşunun kiçik bir problemi, kiçik bir eybi onun gözünü deşir. Gözünə yekə bir tir kimi görükür. Bax, bu Azərbaycanda insanların ən böyük bədbəxtliyidir. Bunun da kökü hardan gəlir? Paxıllıqdan. Özü də iş orasıdır ki, insan öz həyatında olan o yaxşıları da görmür ha. Yalnız başqalarında olan yaxşıları axtarır, baxır, ona həsəd aparır. Məsələn, adi bir misal deyim də, biz hər zaman, məsələn, xalqın uşağı, ana, ata uşağına nə deyir? Bir şey olanda, xalqın uşağı da var da. Bunun kökü hardan gəlir? Bunun kökü paxıllıqdan gəlir. Öz həyatından çox başqalarının həyatına burun soxmaqdan gəlir. Bax, bu bəladan qurtula bilsək, mən hesab edirəm ki, biz bir çox problemlərdən qurtula bilərik. Bax, Azərbaycan insanının ən böyük bədbəxtliyi budur. Sanki özü, öz həyatı çox uzaqdadır, əlçatmazdır, amma başqalarının, uzaqda olan başqalarının həyatı çox yaxındadır və onun burnunun dibindədir. O, bu burnunu soxmalıdır başqalarının həyatına. Bax, bundan qurtulmaq lazımdır. Valideynlər, bax, bu başqalarının həyatına burun soxmaqdan qurtulmalıdır. Övladları da ona baxıb, başqalarının həyatına burun soxmaqdan imtina etməlidirlər. Çünki uşaqlar da valideynləri, böyükləri təlqin edir də. Ona görə də, ay mənim Azərbaycan xalqım, indi mən yazıçıyam, nə bilim, maarifçiyəm, mənim kitablarım Azərbaycanda ən çox satılan kitablardır. Məni Azərbaycanın əksəriyyəti tanıyır, evlərində kitablarım var. Burada müraciət edirəm ki, başqalarının həyatını buraxıb öz həyatınızla məşğul olun.